Şənbə günü martın 5-də Zaporojye vilayətində kadrovun adamları tankda olan Ukrpoçta markalı avtomobilə atəş açıb və onun üstündən keçiblər. Bir kişi və bir qadın hadisə yerində ölüb. Bu barədə Zaporojye vilayət dövlət administrasiyasından məlumat verilib. Həmin gün Ukrpoçta işçiləri Arekhova, Amelnik, Yeqorovka və Navasilevka qəsəbələrindən keçən marşrutla pensiya və poçtu gətirmişlər. Yeqorovka və Navasilevka qəsəbələri arasındakı yolda tank mülki avtomobila qarşı gəlirmiş. Avtomobilin sürücüsü hərəkət maşınları buraxmaq üçün bir az sağa çəkilib, lakin buna cavab olaraq kadrovçular mülki avtomobila atəş açıb, sonra isə onun üzərindən keçiblər. Hazırda bu avtomobil Yeqorovka və Navoselovka qəsəbələri arasındakı yolda qalır. Dünən Ukrpoçtdan olan həmkarları ölənin həmkarlarını götürməyə çalışıblar, çünki onlar kiminsə sağ qalacağına ümid ediblər. Lakin fəciə yerinə gələndə onlar ölübmüşlər. Yalnız hadisə yerinin şəklini çəkə biliblər, çünki tanklar peydolmağa başlayıb və orada qalmaq təhlükəli olub. Region mal dövlət administrasiyası qeyd edib. Ukrpoçtandanın öləm işçilərinin cəsədləri ilə əzilmiş avtomobil tarlada qalıb. Bu ərazidə hərbi əməliyyatların aparılması və işğalçıların hərbi texnikasının hərəkəti ilə əlaqədar hazırda ölənlərin cəsədlərinin təxliyəsi mümkün deyil. Bundan əvvəl Ukrayna Daxili İşlər Nazirinin müşaviri Anton Geraşenko Çeçenistan Respublikasının rəhbəri Ramzan Kədrova açıq şəkildə müraciət edib. O bütün insanların ölümlü olduğunu bildirib. Ancaq Ukrayna hərbiçiləri qəhraman kimi ölür. Ruslar, Buryatlar, Çeçən nərisə murdar çərtgələr kimi ölürlər.